Vatandan kelgan uchurlar. Uyg'urlarga ishirilayotgan dora oshkorlandi. 21 dekabr Uyg'ur axborot markaziga kelgan uchurda bildirilishicha, virus bonusida Uyg'urlarga ishirilayotgan dora ikki xil bo'lib, biri qonsi Xitoy tibobiti dorasi, yana biri xili kapsul dori ekan. Dora rayon kadrlarining nazoratida kuniga 3 vaqt ichirilgan. Uningdan boshqa kuniga 3 qatim og'izdan shulga elib tekshirdi ekan. Virus bahanesinde yeni lagerler şiddet bilen kurulmakta. 17 dekabr Uyghur Akbarat Merkezi'ne vatende gelen menbədin məlum bu işe, Turpan'ın cemaat xavislik sistemimizden bir təpsilat oğurlanğalığı için Turpan'ın vlayetini virus bahanesinde kamal kıldı digen uçur tarqalgan. Ürümçi, Korla, Kaşkar, Atuş, Aksudun tartıp həmiyyədə qaytadın 3000 kişilik, 10000 kişilik, 30000 kişilik atalmış yuqumlanğıçlarını ayırıp dağılaş mərkəzlərini quruş haqqında uxturuş düşkən. Virus bağınısındaki yeni lagir öyləri çaxmaq tezlikdə silinmaq tikən. Yaqında davancında 6000 kişilik ayırıp dağılaydıqan kesalxana qorulğan. Qaşqarda 10000 kişilik ayırıp solaydıqan kesalxana qorulğan. Atışda 10000 kişilik kesalxana qorulğan bulup, uyğurla texmi qorqunuş içidi qalğan. Uyğurlarını lagırlağı elip getiş devam kamaqta. 21 dekabr Uyğur Akbarat Merkezi'ne kelgan uçuruğa asaslanğanda Uyğurlarını lagırlağı elip getilgan işler devam kılvatkan bulup, muhacirette yaşavatkan, ismini aşkarlaşını halımaydıgan bir Uyğurunun ciyan kızını kaytadın lagırı elip getken. Lagırı kaytı elip getilgen ayalının dadısı 20 yıllık kesilgen. Yoldışı türmüde bulup, 3 balısı kurçudu kağan. İgilengen uçurğa asaslanğanda, lagırdikilerden birerisi ağırıp ya ki yarılınıp doktorhanıga davalanışıp doğru gelse, davalanış bulusunu ailesizlikle kelip töylişi kerek iken. Uyğurlarının mecburi emgekli selinişi arkalık işlep çıkarılgan maskala pütkül Yavrupa'da setildiken. Teşkillik cinayet ve çeriklikini doklat kılış organı boğan OSSRP'nin 16 dekabrdiki xəbərinə qaraganda Uyğurlar işləb çıxarğan tibbi maska və qoğdunuş üskünləri bütün Avropada sətildikən. Xəbərdə deyilishçə, Xitaydakı Uyğur işçiləri işləb çıxarğan COVID-19-a qarşı işlətildigən tibbi maska və qoğdunuş üskünləri ən az digəndə 2 çox satqıcı tərəfindən Avropada sətildigən bulub Kəm digəndə 5 dövlətdiki hökumət və səhiyyə orqanları tərəfindən setvelinğan. Təşkillik cinayət və çirikliyini doklat qılış orqanı boğan OSSRP-nin eniqləyişçə, bu uyğur işçilər Xitayının əmgək gücünü yötkəş bahanısı bilən içkiri ölkələrə yötkəlgən bulub, məcburlaş və xorlaşqa uçuraydıkən. Təşkillik cinayət və çirikliyini doklat qılış orqanı və onun şerikləri yana Yavrupa'daki bir qısım ən çox tibbi məhsulatlarının tarqatqıçılarınınmı Xitaydakı Hobi Xeyşin zavodida işləb çıxarılğan tibbi maska və qoğdunuş üskünləri setvatqanlığını bayqağan. Köpçülükə aşkarlanğan öcətlərdə görsətilişcə, bu zavodda yaqında Şərqi Türkistandan yötkəlgən 130 işçi işləməkdəyikən. Fəaliyyətçilər, qərib şirkətləri və hökumətlərini Uyğur əmgək gücü bilən işləngən məhsulatlarını setvelişini toxtutuşqa çağırğan. Yavrupa İttifaqı Xitayını əyiplədi. CNN torunun 17 dekabrdiki xəbərindən məlum bolışçə, Yavrupa parlamenti Xitayının Uyğurlarını eksploatasiya qilishini əyiplegən. Xəbərdə görsətilishçə, Yavrupa parlamenti qərar maqullab, Xitayının Uyğurlarını və başqa asallıq millətlərini məcburi əmgəki sağallığını və kişilik hüquq dəfsəndəçiligini qatdıq əyiplegən. Yavrupa İttifaqı orqanının cümə gündəki bayanatıda Xitayının Uyğurlarını davamlıq turda Xitayının başqa rayonlara yötkəgənligini, Yavrupa'daki danlıq marka və şirkətlərinin Xitayının məcburi əmgidin nəpki erişkənligini əyiplədi.
Bu haberde Xitay'nın Şarkı Türkistan'daki türlü kişilik oku tepsendikçiliği tılgı elinden bulup, Xitay'nın bu kılmışlarını derhal toktuşu kerekliği talep kalendi. Şarkı Türkistan'dan çıkılan paktının mecburi emgek bilen çetişliği bayken. Xalqaralıq tekşürüştori 18. dekabrda Şarkı Türkistan'daki kişilik oku tepsendikçiliği ait ispatla köpeygen seri Xitay'nın yalgancılıkları mu Oxşaşlı köpeydi degen temada xəbər tarqatqan bulub, xəbərdə Xitay diplomatiya ministrinin BBC-ga yollagan cavabı tilg elinğan və Xitayının yan bir qatım yalğancılıq qığanlığı qeyd qılınğan. Şərqi Türkistandakı məcburi əmgək əlaqədar hüjjətlə Germaniyalıq tədqiqatçı Adrian Zenizning işənçilik faktlarına tayındığan bulub, onun tədqiqatı qarğanda dünyadakı paxta məhsulatlarının 20%-ni təminləyidğan Şərqi Türkistanda Paxta məhsulatının əmisini məcburi əmək bilən çetişliklə pərəz qılış mümkün ikən. Trump hökuməti bunun qarta bəlgilik tədbirlərini qollanğan bulub, Adrian Zeniz Amerikadan başqa hökumətlərinin Şərqi Türkistandan çıxılğan paxtanın işlənən varlıq məhsulatlarını bütünləy toxtatışı kərəkliyini oturuq qoydu. Türkiyə İnsanpərvərlik Qutquzuş Fondi Tursun Xəlullah toğrusunda Birləşkən Dövlətlər Təşkilatına məlumat yolladı. Otur Şərq İkranı Torunun 19. dekabrki xəbəri qarğanda Türkiyə İnsanpərvərlik Qutquzuş Fondu boğan İHOHO cümə günü Xitaydakı Uyğur kişilik hüquq qoruğucusunun ölümü səbəblik Birləşkən Dövlətlər Təşkilatı kişilik hüquq kengişigə iltimas sunğan və onun ayalı və ballarının bexətərliyini tələb qılğan. Şərqi Türkistanda yaşayatqan Uyğurlardan Tursun Xəlilla Şərqi Türkistan rayonundakı qanunsuz qolluq eliş toğrusunda Xitay hökumətinə müraciətnamı yazğandan keyin Xitay təcavüzçülər tərəfindən qolluq elinğan bulub Türkiyə İnsanpərvərlik Qutquzuş Fondunun Birləşmiş Dövlətlər Təşkilatına sunğan iltimasında Tursun Xəlilovun lağırda öldürülgənliyi oturuq qoyulğan. Türkiyə İnsanpərvərlik Qutquzuş Fondu 16 dekabrda elan qılğan bayanatı yana Xitayın Şərqi Türkistanda elib bağan Türlük irqi qırğınçılıq hərəkətlərini tilgə alğan bulub, Şərqi Türkistandakı gündəlik həyatının hər qaysı sahələrində kişilik hüquq təpsəndişliyinin davamlaşıbatqanlığını ilgir sürgən. Xitay Uyğurlarını məcburi paxta terişki saldı. Washington Postisi gəzinin 20 dekabrdakı xəbərindən məlum bolışçə, Xitay orqanları neçə yüz minlığan Uyğur dehqanlarını Şərqi Türkistanın cənubidəki rayonlarda məcburi paxta teriş əmrigə salğan. Şundaqla ular qarta qatıq nazarat qilish, küzdüş və mini yuyuş elib bağan. Kişini əndişəgə saldığanı bu xil qılmış, məşhur tədqiqatçı Adrian Zenizning yeng dokladı aşkarlanğan bulub, onun yer şəhəri siyasi mərkəzi üçün qılğan tədqiqatında paxta yığış maşınlaşdırılmağan yerdə kevəs terikçiliyi zor miqdarda əmgək gücü tələb qıldığan bulub, Xitayının işçilərini başqa yerdən yötkəb gəlişi texmo qımmət toxtaydı ekan. Xitay bu boşluğunu toldırış üçün türlük usullarını qolunub, Uyğurlarını məcburi paxta yığış əmgəyə sağan. Adrian Zeniz nəql kəltügən yeng bir hüccətdə məcburi əmgək silinğan Uyğurlara paxta yığış jarayanında türmədəki oxşay siyasi tərbiyə elib verildiganlığını ötürüb qoyğan. Adrian Zenizning qarışça gərçə məcburi paxta yığış silinğan Uyğurlara iş haqqı verildigan qarmaqqa ixtiyarda görünsümü, əməliyyətdə ular bu əmgəkni qılışqa məcburlandığan bulub Əgər rədd qılsan, cəza lağırıq elib ketiliş mümkünçülüyü bar ikən. Amerika dövlət müdafiə siyasətindəki özgürüş. Növət Xitayının Uyğurlara yürgizətqan qırğınçılığına uçuq qarşı turub, Xitayını ayıplavatqan birdən-bir dövlət Amerikadır. Amerika hazır Xitayını Amerikanın birinci nömrəli düşməni və ən çox xəvf deyə qarmaqda. Amerika Trump dövründə Xitayğa qarşı körülüb baxmayan dərəcədə qatdıq muamil qılğan bulub, bu siyasət Biden prezident boğandan keyin mə davamlaşıdı. Bunun bəlgilərindən biri Amerika Dövlət Ministerliyi Müdafiə Siyasəti müdiriyyətində yaxın yüz bərgən çox özgürüşlər bulub, namı məşhur Hudson İnstitutu Xitay tədqiqat ornının başlığı Michael Pillsbury bu müdiriyyətinin rəisliyi təyinləngən. Amerika Dövlət Müdafiə Ministerliyi Müdafiə Ministerliyinin 11 ayının 25-ci gün bərgən bayanatı qırğanda
Trump hükümeti Amerika Ministerliği Müdafiye Siyaseti Müdiriyetindeki 13 azanın 11'ini vazifesinden kaldırıp, ornağı başka mütexessislərini koygan. Müdafiye Siyaseti Memuriyetindeki çıkırıbdılgən 11 mütexessisinin içi de Xitayğa mayıllıq bilen bilingen Henry Kissinger ve Madeleine Albright labı. Bu şəxslə ilgiri ızcıl halda Xitay təhdidini rəd qılıp gəlgən. Müdafiye Siyaseti Memuriyeti 13 mütexessisinin yetekçiligidiki siyasi məsləhət komiteti bulup, bula Dövlət Müdafiye Ministerliğini müstəqil, paketlik məsləhətlər bilen təminləb, Amerika Dövlət Müdafiye Siyasetine küşlük təsir köstüdü. Xitayını ən yaxşı düşünüdüğən və Xitayğı ən qatdıq boğan Michael Pillsbury'nin bu orqanın rəisliğe təyilinişini Amerikanın dövlət müdafiye siyasetindeki çoğun özgürüştün və dövlət müdafiyesinin asasi nişanının Xitayğı qartılğanlıqının bəlgisi deyişki boludu. Bu orqanın başlığı adətdə uzun müddət vəzif ötəydiğən bulub, Trump dəvirdə meydanqı gəgən Xitayğı qarşı dövlət müdafiye siyasetinin Trump təxtin düşkəndin kiyinmü davamlaşıdığanlıqıdın deyərək berdi. Michael Pillsbury, Amerikadaki ən məşhur Xitayşünas strategiya alım bulub, Tayvanda oquğan və Xitay dilini pişiq igiligən. Amerika, Rusiyanı yer çişiltiş üçün Xitayğı quçaq açqan eyni dəvirdə başqa köpçülük Amerikalıq strategiyacilərgi oxşaş Xitaydın yaxşı ümitlərini kütkən Michael Pillsbury, Xitay təhdidini ən burun bilgən və oturuğu qoyğan şəxs buluş sübti bilən Amerikanın Xitay siyasetine çox təsir göstərgən. Xitayının qədimki və hazırkı tarixini, ilimikrini, niyet məqsədlərini pişik bilidigan Michael Pillsbury 3 yıl aval 100 illik marafon namlıq bir parça kitabını yazıp çıqqan bulub, Michael Pillsbury Amerika tarixida bözüş xarakterlik ünüm asıl qılgan bu kitabıda Xitayının 2025-ci ilgi barğanda Amerikadan iqtisadi cəhətdən eşib ketib, dünyadaki birinci dərəcəlik iqtisadi güc buluşunun 2049-cı ilgi barğanda Amerikadan başqa həm sahədə eşib, dünyada Amerikanın ornını ilib, dünyadaki birinci nömrəlik dərəcədən taşqır güc buluşunun planını bir əsr ilgirla mükəmməl rəvişdə tüzüb, şu boyunca ilgirləyətqanlığını intayn yuqur maharət və dəlillə arqılıq oturuq qoydu. Məzkur kitab bu yıl ət yazdan başlap tərcüm qılınıb, Uyğurla jurnalda ulap besilgan bulub, 11 babdan tüzülgən bu kitabda Abdur Xitayının qar niyetlerini və quuluq şumluqlarını heyran qalarlıq dərcədə tüp yıldızdın içib taşləv etkən. Xitay dünyadaki birinci nömrəlik güc hesablanğan Amerikanı çökişki qarab ketib atadı. Biz Amerikanın çökişini tezlitiş bilen birgə Amerikanın çökişidən ən zor çəkdə nəp alımız və yana çarək əsrgə yetməgən peytdə dünyadaki ən qudratlı güc bulub dünyaya xoca bolumuz degan yolda yuqur sürət bilen ketib atqını da. Hatta Xitayning bu şumniyetini Amerikadaki Ravurus danqı bar Xitayşunas strategiyacı alımlamı bilelmək yürgende Michael Pillsbury Xitayning qarniyeti və hilimikirini mınlıqan dəlillə asasıda dünyaya aşkarlı vətti. Michael Pillsbury Amerikini Xitayning suiqəslirdin agalandırgan və Amerikinin Xitay siyasetinin özgürüş üçün tolımı zor tökp qoşqan ən moyum şəxslərinin biridir. O, Amerikada la emas, bütün dünya miqyasıdı mu, Xitayını ən yuqur çəkdi tədqiqiğan, bilimi üstün, təcrübəsi mol, strategici. Amerika qarşı barlıq şun pilalarını pilallab, Amerikanın halakitini tezildiş və dünyağı xocu buluş yolu da keç gündüz tırışçallıq körsüvatqan Xitayğa qatlıq qol buluşni, nəcci 10 yıldın beri küçəb tərqib qılıvatqan Michael Pillsbury'nin Amerika Dövlət Müdafiye Ministerliği Siyasi Məsləhətçilər Komitetinin rəisliğe saylanışı Amerika siyasi tarixidiki naiti muyum və qaltıs bir qarar hesablanıdı. Muacirətiki nurğun uyğurlarımız Xitayının patiqinde kumran bolduğalıqı işinib, Xitayının beşin yeydiğan gününün kilişini tört gözü bilen kütüb durvatqan bolsumu. Bıraq günümüzde hatta sün'i kuyash yasaş yolu'ğı çılgırlavatkan Xitay özünün ızcıl küçü vatkallıqıga şeksiz şengen asasta ciddi hareketlenip, hem meylen en çoğun ümit kütüvatkan Amerikini yoktışının qastıda tıpırlavatıdı.
Xitoyning bu qarniti intayin qo'rqinchli bo'lsa-mo, Xitoyning o'tmishini, hozirini va kelgusini qilmoqchi bo'lgan nayranglarni nayt yaxshi biladigan Xitoyga eng zo'r chekti qattiq qo'l bo'lishni undoq bo'lmaydi ekan, Amerikaning ig'ir vayronchilikka duch keldiganligini kuchab targ'ib qiladigan Michael Pillsbury'ning bu o'ringa qo'yilishi har bir uyg'urni Jumladan dunyo miqyosidagi Xitoyning razilligini tunib yetgan aql egalarini xoshal qilmay qolmaydi. Michael Pillsbury Xitoyning bugungi siyosiy madaniyatining qandaydir Xitoy kompartiya tarafidan maydonga chiqarilgan narsa bo'lmasdan, balki Xitoyning 2000 yildan ortiq davom qilib kelgan siyosiy zihniyatining mahsuli ekanligiga cho'nqur ishonadi. Bu noktadan qaraganda Amerikaning davlat mudofaa siyosati Xitoyga qarata eng unumli, eng ufuqli strategiyalarni qo'llanib, Xitoy tahdidiga qarshi turdi. Amerikaning Xitoy haqidagi 5 xato qiyosi. Michael Pillsbury o'zining 100 yillik marafon degan kitobida Amerikaning 30 yil Xitoy haqida xato qiyosi bo'lib kelganligini 5 nuqtaga yig'inchoqlagan bo'lib, u bu vaqtdagi hukmlarni mundaq bayon qilgan. Aramizdagi Xitoyni tadqiq qilgan ko'pinch kishilarga Xitoyning g'arb imperializmining ziyonkashlik uchurgan chorasiz ziyonlanguchi ekanligi to'g'risidagi ideya singdirib o'tilgan. Bu ideya Xitoy rahbarlariga ishinib qolmasdan, ularni aktivlik bilan rag'batlantirish kerak deydigan ideyadir. 1967-yili Kolumbiya universitetida doktorlik tadqiqoti bilan shug'ullanayotgan chog'imda siyosatshunos professorlarim Xitoyning Amerika bilan Yaponiya tarafidan bo'zaq qilinganligini ta'kidlaydi. Bu biz bir avlod amerikaliklarning ma'lum shaklda bu xil gunohimizni yuvishimiz kerakligiga ishora qiladi. Bizning ko'plagan dars kitoblarimizga dal mushuningdek fikrlar kirgizib etilgan edi. Bu xil ko'zqarash qanchalik qurbonlik berishdan qat'i nazar Xitoyga yordam berish, Xitoyga bo'lgan yaxshi ko'nglimizni va uni ziyonkashlik uchrug'uchi deb qarishimizni tuvallatib etadigan har qanday hodislarni qasddan ko'rmaslik selvelishimizga yo'l ochgan bu xil fikr andisi Amerika hukumatining Xitoyga munosabatlik masalalarini bartaraf qilishida o'z rolini joriy qildirib keldi. Shundoqla bu xil ko'zqarash Xitoy mutaxassislarining Amerika prezidentiga va boshqa rahbarlarga beradigan maslahatigimi ta'sir ko'rsatib keldi. Biz Amerika ojiz Xitoyni yo'liganda Xitoyning demokratik va tinchliqparvar kuch bo'lib yetishib chiqadiganligiga, shundoqla Xitoyning o'z rayonining xo'jisi bo'lish, hatto dunyoning xo'jisi bo'lish shum niyatining bo'lmaydiganligiga ishongan edik. Biroq biz Xitoy qattiq qo'llarining ta'sir kuchini xato mo'lcharlab qo'ygan ekanmiz. Birinchi xato qiyos munosabat mutlaq hamkorlikni ro'yobga chiqaradi. 40 yildan e'tiboran men va xizmatdoshlarim Xitoy bilan bo'lgan munosabat Xitoyning g'arb bilan keng doiralik diplomatik masalalarda hamkorlikni ro'yobga chiqarganligiga ishinib keldik. Ammo bundoq bo'lib baqqani yo'q. Savdo va texnologiya munosabati Xitoy bilan g'arbning qimmat qarashlarini rayon xarakterlik va dunyo xarakterlik masalalarda o'rtoqlik ega qiladi deb qaralgan edi. Ammo Xitoyning bundoq qilgani ham yo'q. Yig'inchoqlaganda Xitoy bizning barcha go'zal orzularimizni qondirishda layoqatsizlik qildi. Ikkinchi xato qiyos Xitoy demokratiyalashish yo'lida ketyapti. O'tgan 30 yilda Xitoy haqiqatan o'zgardi. Biroq Xitoyning siyosat sistemasi biz tashabbus qilgan orlishish shakli umid va orzu qilgandagidek taraqqiy qilmadi. Borg'ancha ko'plagan Xitoy shunos mutaxassislar bu nuqtani to'nib yetmoqda. Princeton universitetidagi Aaron Feldberg Xitoy kommunistik partiyasining yo'qolish girdobiga berishning o'rniga necha 10 yil jon saqlab qola oladiganligiga nazar og'dirgan. Aaron Feldberg 30 yildan ko'proq vaqtdan buyon Xitoy haqidagi mo'tadil ssenariyasini bayon qilib kelgan edi. Mo'tadil ssenariya u o'tirib qo'ygan atalg'i bo'lib, uningda Xitoyning o'ngishli qolda erkin demokratiyaga ulusha oladiganligi oldin ko'rsatilgan. Hozir buning faqat bir fantaziya ekanligi isbotlandi. 3-chi xato qiyos Xitoy ojiz egash kuchi. 2001 yildagi eng ko'p setilgan kitoblardan biri Xitoyning yiqilishayotgan zavolligiga munosabatlik edi. Ko'plagan shaxslar agar Amerika Xitoydan saylov tizimisi o'xshimagan siyosiy ko'zqarashdagilarga erkinlik berilish, qonun nizomlarini kuchaytirish, osonlik millatlarga adil muomala qilish qatorliklarni chin turib talab qilsa, bu xil besim sabablik Xitoy davlatining vayron bo'ladiganligi,
Bunun pütkül Asiya kıtası da malımançılıklarını keltirip çıkırdıqallık, Katarlık endişilik köz karışlarını bayan kılışkan idi. Törtüncü hata kıyas, Kıtay bizge okşaş bulmakçı, o bizge okşaş. Bizden çektin aşkan körenligimizden biri şu ki, Amerikalıklar başka barlık devletlerinin arzusunun Amerika'ya okşaş hikayeligege işinişini yakşı görüdü. Manı muşukul körenlik, yakın yıllarda Afganistan ve Irak'a ayak besişimizgimi yol açtı. Biz Kıtay'ımı okşaşın muşukul kören ideye bilen karavatımız. Beşinci hata kıyas, Kıtay katlık kolları aciz. Kıtay yakıda adetke aylangan, özüm işinip yürgen bayallar bilen zet yipuçuların toplap çıkış arkalık, 40 yıldan bu yankı başka türlük bayallarını birleştiriş getiriştim. Vaktinin ötüşüge egişip men, Kıtay katlık kollarının Amerika siyaset belgülgücülerge hata uçur beriş ve onlarını koldurultuş arkalık, istihbarat, herbi, teknolojiye, iktisat katarlık sahalarda yardımlı kolu keltiriş doğrusu da Kıtay rehberlerge sunugan tekliflerini baykıdım. Men bu katlık kollarının Mao'nun devrinin başlapla Kıtay rehberlerge meslehet verişki başlagallıkını, onlarının gerizinin bir esirlik Arnumus üçün öç eliş, şundakla herbi, iktisadi cihette Amerika'nın oranını elip, 2049 yılı, yani Kıtay Komünistik Hakimiyetinin 100 yıllık hatır günü de, dünyanın siyasi liderliğini kolu keltiriş ikkerliğine bilip yettim. 100 yıllık marafun dep atalgan bu plan, Kıtay Komünistik Partisi'nin Amerika bilen münasebet orantışının başlanışı bilen yürgüzdüşkü başlıgan. Bunundaki gerez, ötmüşte çetel küşleri terpidin tartkan horluklarının öç eliş, yak o horluklarını yüştün ibaret.